Şübhələrim, günahlarım, səhvlərim, nöqsanlarım, fəryadlarım, əzablarım, amanlarım. Mən qaçdıqca əlinizdən, əməlimə yağış kimi yağırsınız. Neyləyim ki, siz özümdən ağırsınız. Salıb məni əzablara, mənə gendən baxırsınız bir yad kimi. Mən gizlədə bilməmişəm ömür boyu, dodağımın arxasında ürəyimi. O alışıb, o danışıb. Yanımda dost olmayanda danışmışam öz başıma. Ürəyimin pıçıltısı dəyib mənim öz başıma, toxmaq kimi. Nə sevgimi gizlətmişəm, nə kinimi. Əzab verib günlər mənə, aylar mənə. Adam var ki, ömrü boyu dodaqları təbəssümlü. Təbəssümü bir pay kimi paylar sənə, paylar ona, paylar mənə. Dilin ilə ürəyinin arasında 100-100 illik yollar durur. Dodağında güllər açıq, ürəyində kollar durur. Hər sözünün əvvəli can, axırı can. Belə yaşar axıra can. Ürəyi buz, sözü isti, özü ilıq. Çəkməmişdir ömrü boyu bircə dəfə peşmançılıq. Bilməmişəm, nə çox imiş bircə qırıq nüqsanmış şirdənim. Bir dəryaca kədərimdir, bir damlaca səhvim mənim. Başqaları keçər, bəlkə təqsirimdən. Günahkaram, keç sözümə. Bağışlaya bilməmişəm öz səhvimi mən özümə. Səhvlərim boğazımdan bərk yapışıb, yuxumu da dara çəkir. Vicdanımı ora çəkir, bura çəkir. Ürəyimdə vuruş gedir. Mən kiminlə vuruşuram, heç bilmirəm. Yıxılıram, əyilmirəm. Heç bilmirəm bu vuruşun adı nədir, qəsdi nədir. Qəribədir, qəribədir. Səhvlərim alnımdakı qırışlarım, qəlbimdəki vuruşlarım, əzablarda mən özüməm, mən könlümün öz səsiyəm, rahatlıqda özgəsiyəm. Səhvlərim ürəyimin dilindəki həm sevgisi, həm nifrəti. Səhvlərim dostanlığı, yad töhməti. Səhvlərim siz mənsiniz, mən də sizəm. Mən səhvimdə səhvsizəm.